Ötən gün sosial şəbəkələrdə milletvəkili Qənirə Paşayeva ilə bağlı xoşagəlməz məlumatlar yayılıb. Milletvəkilinin zədəli qolu haqqında yalana əl atdığını iddia edən fotolar müxtəlif səhifələr tərəfindən paylaşılıb. Bugün Qənirə Paşayevanın rəsmi Facebook səhifəsində həmin paylaşımlara cavab olaraq aydınlıq gətirilib. Milletvəkilinin köməkçisi tərəfindən yazılan statusda həmin fotoların orijinal variantı təqdim olunaraq belə bir şərh yazılıb. Jurnalist Arifa xanımın çəkdiyi selfie fotonu normal çəkilmiş foto ilə Photoshop edib yayanlar çox miskin görünürsünüz. Çünki normal insanlar Photoshop'un güzgü effektinin nə olduğunu anlayır. Gənirə xanım heç özü sizə cavab verməyə razı olmadı. Amma biz bunu özümüzə borc bildik. Bu arada neçə gündür Gənirə xanımın müalicəsi üçün dəstək olan bütün həkimlərimizə təşəkkür edirik.